Avroviziya mahnı müsabiqəsində Tattoo adlı balladası Lesveçli müğənni Loren qalib seçilib. Liverpool'da keçirilən müsabiqənin finalında Stockholm'dan olan Diva digər 25 ölkə ifaçısını məğlub edib. Gərgin mübarizədə ikinci yeri Finlandiyalı təmsilçi tutub, qeyd edək ki, Loren daha əvvəl 2012-ci ildə Avroviziyada qalib gəlib və İrlandiyalı Johnny Logan'dan sonra iki dəfə bu mükafata layiq görülən ikinci ifaçıdır. 2012-ci ildə mənim üçün hər şey yeni idi. Çox sadəlöv biri kimi nə gözləyəcəyimi bilmirdim. Ancaq bu dəfə sanki ailəmə qayıtmışam. Bizim 11 illik münasibətimiz var. İstənilən uğurun əsas ingredienti orijinal olmaqdır. Orijinal olmaq üçün isə özünü dinləməlisən.